Əziz xanımlarımız, sizlərə retro vintage stil stendimizi təqdim etmək istəyirəm. İlk öncə başlayaq. Darkwing brendinə aid olan çizgili kostyum dəstimizi sizlərə göstərim. Kürək hissəsində muncuqlu işləmələrlə, qarşısında yaxa hissəsi düyməli. Bədən ölçüsü 50-60 aralığındadır. Xanımlar, krasovka ilə günlük iş arasında geyinə bilərsiniz. Kabloqla hər hansısa bir məclislərdə də geyinə bilərsiniz. Daha sonra Piana markasına aid olan bel hissədən kəsikli, qolları düyməli. Bədən ölçüləri 42-48 aralığında olan belə bir donumuzu sizlərə təqdim edim. Tünd qırmızı tonlarda bel hissəsi kəmərli, zapaqlı belə bir donumuz sizlərə təqdim edim. Bədən ölçüsü 42-48 aralığıdır. Günlük də geyinə bilərsiniz, iş arası da geyinə bilərsiniz. Daha sonra belə bir maraqlı şalvarlı dəstimiz var. Köynəyi ipək atlas materialdan düyməli sarıçıqa model. Şalvarı da bu şəkildədir, sizlərə göstərim. Həm günlük, həm də hər hansısa bir məclislərdə geyinə bilərsiniz. Bazvı bluz modelimiz. Şalvarların və ətəklərin üzərinə kombin edərək istənilən yerlərə geyinə bilərsiniz. Daha sonra sizə bunu təqdim edim. Mağazamızda hal-hazırda bunun 3 rəng tonu mövcuddur. Ağ, qara və bej tonlardadır. Şalvarların üzərində kombin edərək geyinə bilərsiniz. Qarşı hissəsində düymələridir, qızıl düymələrlə. Nagrada brendinə aiddir. Bu şəkildə 2 rəng tonunda beli kəmərli, Piana markasına aid olan və qarşı hissəsi qızıl düymələrlə. Baxın, bu şəkildə sizlərə təqdim edim. Bu rəngini krasovka ilə, ağ krasovka ilə günlük də geyinə bilərsiniz. Bunu isə kabloqla hər hansısa bir xoş mərasimə geyinmək mümkündür. İri noxud printli, ikili üstlü olaraq alt hissəsi maykalı, üstündə belə tül. Altı isə bu şəkildə qarmon formasında ətəyi ilə məclislərin gözəl geyimi olaraq istifadə edə bilərsiniz. Digər bir rəngin özəyimdə sizlərə təqdim etmək istəyirəm. Həm günlük kabloqla məclislərə, bu şəkildə krasovka ilə isə günlük geyinə bilərsiniz. İş arası xanımlarımızın istifadə edə biləcəyi bir don modelimizdir. Bədən ölçüləri 42-48 aralığındadır. Daha sonra kiçik noxud printli elegant grafin model köynəyi ilə qarşısında bu şəkildə sancaqla taxılmış gülü, gül istəsəz çıxardıda bilərsiniz. Hər hansısa bir viçerin stildə geyinəcəksinizsə, əgər gülündən istifadə edə bilərsiniz. A biçim ətəyi ilə birlikdə sizlərə təqdim edib. Bədən ölçüsü 42-50 aralığındadır. Qarşısı da vıtıçqalı və bu şəkildə klasik bir şalvarımızı sizlərə təqdim edim. Bədən ölçüsü 42-48 aralığındadır. İstənilən köynələrin altına kombin edərək geyinə bilərsiniz. Bu da al-əlvan rənglərlə bu şəkildə bədən ölçüsü 42-48 aralığına malik olan xanımlarımızın gündəlik və həmçinin də müxtəlif məclislərə geyinə biləcəyi bir model köynəyimizdir. Bunu sizlərə təqdim edim. Daha elegant bir donumuzu sizlərə təqdim edim xanımlar. 42-48 bədən ölçüsü aralığında gülünü çıxardaraq krasovka ilə günlük iş arası geyinə bilərsiniz. Qol hissəsi qısa və qarşısı bu şəkildə büzməlidir. Belində də öz materialından kəməri var. Gülünü taxaraq isə hər hansısa bir ziyafətlərin geyimi kimi istifadə edə bilərsiniz. Sizlərin hər birinizi mağazamızın yeni kolleksiyasından istifadə etməyə dəvət edirik.